Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasim el Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem. وعلى أهل بيته الطيبين الطاهرين الماسومين المكرمين سيما الحجة بقية الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه الفدا ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي الله biz insanları asılı vaziyette yaradıp biz ictimai münasibetlerle birbirimize bağlıyıq. Bizim birbirimizə ehtiyacımız var. Bununla belə Allah istəyir ki, biz müstəqil olaq. Bağlı olmağa, asılı olmağa zəmin varkən, müstəqil olmağın dəyəri var. Bir insan, bir varlıq müxtəlif ehtiyaclar içində yaşayırsa, başqalarıyla ən müxtəlif münasibətlərdə olursa, biri digərindən asılıdırsa, belə bir şəraitdə müstəqil qalmağın dəyəri var, qiyməti var. Yoxsa qiyməti olmazdı. İnsan bağlı, asılı bir varlıq olmasaydı, onun müstəqilliyinin də qiyməti olmazdı, dəyəri olmazdı. Allah insanları bir-birinə maddi, mənəvi, fikri baxımdan ehtiyaclı yaradıb. Və deyir ki, müstəqil ol. Hünər tələb eləyir belə bir şəraitdə müstəqil olmaq. Dəyər verilir bu müstəqilliyə. Çünki asılı olmağa zəmin var. Belə bir varlıqdır insan. Biz həyatda bir-birimizə bağlıyıq. Gərək bu bağlılıqları qıraq, kəsək və müstəqil yaşayaq. Müstəqil yaşamağın mənası bu deyil ki, saymamazlıqla yaşayasan, yəni insanları saymayasan. Müstəqilin mənası bu deyil. Birdən səhv başa düşürlər. Heç kəsi vecib almayasan ki, mən müstəqiləm. Qətiyyən belə deyil. Bunun insanları sayıb saymamağa dəxli yoxdur. Məqsəd budur ki, təsirlənməyəsən, təsirə düşməyəsən, asılı vəziyyətə düşməyəsən, ruhi, mənəvi, fikri baxımdan, fikrin azad olsun, onun bunun təsiriyle düşünmeyesen, kör-körana kimdense fikir kabul etmeyesen, bunlar hamısı qəbahətdir. Kur'an'dan bir ayet deyim, buyurur, Əm hasibtum ən tutreku və ləmmə ya'ləmillahu ləzine cəhədu minkum فَلَمْ يَتَّخِذُوا مِنْ دُونِ اللّٰهِ وَلَا رَسُولِهِ وَلَا الْمُؤْمِنِينَ وَلِيْجَهِ Buyurur ki, elə düşünürsünüz ki, Allah sizdən əl çəkəcək, sizi imtihan eləməyəcək. Nə mənada imtihan? Allah imtihan etməyəcək ki, bilsin sizlərdən hansınız Allah yolunda mücahidə edirsiniz, çalışırsınız, vuruşursunuz. Bura qədər aydındır, təkrar söz demək olar buna.
Ve siz düşünürsünüz ki, Allah sizi imtihan etmeden bırakacak ki, görsün hansınız Allah yolunda vuruşursunuz, çalışırsınız, səy edirsiniz ve hansılarınız Allah'dan, Peygamberden ve müminlerden başka özne nüfus sahibi seçib. Garibi ayadı bu. Deyir, Allah sizi elə bir imtihan eləməyəcək, görsün ki, siz kiminsə təsirinə düşürsünüz ya yox. Sadə dilindən belə tərcümə eləyək. Elə bilirsiniz, Allah sınağa çəkməyəcək, görsün siz kiminsə təsirinə düşürsünüz yoxsa yox. İmtihanlar buna yönəlib ki, görün bəndəm kiminsə təsirinə düşəcək yoxsa düşməyəcək. Vəlicə kimə deyirlər? Vəlicə ərəb sözüdür. Vəlicə o adamlardır ki, nüfus sahibləridir. Sən də yersiz onların təsirinə düşmüsən. Vəlicə bunlara deyirlər. Deyir, imtihan olunacaqsan, görək sən bu vəlicələrin təsirinə düşürsən, yoxsa düşmürsən, müstəqilliyi qoruyursan. Allah özü qəsdən qabağımıza adamlar çıxardır ki, fikrimizə təsir eləsin, görsün ki, biz onun bunun təsirinə düşürük, yoxsa müstəqilliyimizi qoruyuruq. Həyat bu imtihanlardan ibarətdir. İmam Məhəmməd Baqir Əleyhisselamın zamanında bir nəfər imamlıq iddiası edirdi. Deyirdi, mən imamam. Zahiri parametrlərinə görə cəmaatın fikrində olan imam obrazına bu daha uyğun gəlirdi. Bizdə bir imam obrazı var axı. Məsələn, saçları uzun, saqqalı belə, imam belə olar. Gətirir İmam Baqir əleyhissalamın imaməti dövründə bir adam çıxır ortaya ki, zahiri görünüşü, o belə, imamətin o zahiri parametrlərini İmam Baqirdən daha uyğun görsənir elə bil cəmaatın gözündə. Və xeyli insanı da çaşdırır. Xeyli insanı da təsirə salır. İndi o səviyyədə cəmiyyəti elə adamlarla imtihana çəkir. Hər anı bir cür. Allah insandan əl çəkmir ta o vaxta qədər ki, bilinsin, kiminsə təsirinə düşürsən, yoxsa yox. Niyə cəmaat kiminsə təsirinə düşür, sual verirəm. Və niyə təsirə düşmək pisdir? Niyə əksər cəmaat kiminsə təsirinə düşür və niyə bu təsirə düşmək pisdir? Çünki əksər hallarda insan özlərinə, insanlar özlərinə başçı seçir, zövqlərinə uyğun, keyflərinə uyğun. Bunun nəfsinin sözünü deyən adamın dalıca düşür, belə gedir. İnsan öz vicdanını sakit eləmək üçün elə bir adam seçir ki, o bunun nəfsinin sözünü o deyir və düşür onun dalca gedir. Həzrət Əli Əleyhisselamı qoyur, Əşəsə tərəf gedir, Əbu Musa Əşəriyə tərəf gedir. Nəfsi döyüşmək istəmir, deyir ki, çətindir, filandır. Bir dənə nüfus sahibini Allah qabağına çıxardır, nəfsinin sözünü deyir. O bundan yaxşı əsaslandırır, dəlillə, sübutla, filanla. Deyir, gördün, nə dedi, düz deyir də, düşür onun dalca gedir. Yavaş yavaş çevrilir olur bunun lideri. İmam Sadiq əleyhissalam birinə dedi, buyurdu ki, İyyake var riyasə. Deyir ki, rəisli həvəsindən uzaq ol. Rəisli həvəsindən uzaq ol. Məqam pərəst olma. İstəmə məqam pərəst, məqam istəmə, kiməsə hakim olmaq istəmə, evvi yıxacaq, bu həvəs ürəyində qaldıqca. Başqasını qabağa ver, özün geri çəkil. Birdən onda məqam sənə tərəf gəlsə, onda qəbul elə. Bilsin ki, Allah gətirdi. Çox məqamdan qaçan adamlar olub ki, məqam ayağının altına gəlib və görəndə ki, artıq götürməsən, yerdə qalacaq, onda götürməlisən, vəzifəndir, məsuliyyətdir. Hədisdə var ki, kimin sözünü düşüncəsiz qəbul etdin, o sənin üçün tağutdur. Düşdün dalıca getdin, hər ənin öz tağutu var. Və mən yəkfur bit tağut və yu'min billah, fəqəd istəmsəkə bil urvətil vuzqa. Kim tağutu inkar eləyib,
Allah'ı təsdiq etsə, Allah'a iman gətirsə, o möhkəm ipdən yapışıb. İmam Baqir aleyhisselam buyurur ki, axir zamanda elə imtihanlar gələcək ki, nüfus sahiblərinin bir çoxu süqut eləyəcək. Zirək adamlar düzgün yolundan gedəmməyəcəklər, zirək adamlar. Deyir, biz və bizi sevənlər bizim tərəfdarlarımız qalacaq. Qalan hamısı sıradan çıxacaq. Bizdən möhkəm yapışanlar. Çünki müstəqil yapışır adam. Axı neçə gecədə danışırıq, təkrara yol vermək istəmirəm. Əhl-i beyt özünə müstəqil bağlayır. Əhl-i beyt müstəqil adamları düşündürür, bağlayır. Əvəzinə düşünüb kör-körənə, rəzilcəsinə bağlamır. Axır zaman gözlüyüm, belə imtihanlar olacaq ki, zirək adamlar kəsiləcəklər. Özün düşün, özün qərar ver. Bu nə üçündür ki, imamın zuhuru asan olsun. İmam gəlsin, İmam Hüseyin kimi deyəndə ki, gedin, da yoldan ham ayrılıb getməsin. Müstəqil düşüncəli adamlar lazımdır ki, çoxluq qalsın nəhayət ki, haqqın yanında. Çoxu qala bilsin. Cəmaat iradəsini Həzrət Əl-Əl-Əsəlamı o qədər qəbul elətdirmişdilər. Həzrət Əl dedi ki, mən dünən imam idim, bugün məmuram, siz mənə imamsız. Qərar idi ki, mən sizə deyəm, siz eləyəsiniz. İş belə gətirib ki, siz indi mənə iradə özü qəbul elətdirirsiniz. İmamlar da o qədər azadlıq verirdi ki, cəmaat bu belə. Nəinki onun sözünü itaat eləmirdi, gəlirdi üstünə, bu da deyirdi, yaxşı da, sənin fikrin budur. Cəmiyyət belə düşünür, mən də belə addım attım, neyinim? Cəmiyyət qəbul elətdirdi Əl-Əl-Əsəlama həkəmiyyət hadisəsi var da, deyənmıram üzərində. Siffeyn döyüşündəki Əbu Musa Əşərini seçdilər, göndərdilər danışığa, Həzrət Əli qəbul eləmirdi. Sonra da dedilər, niyə bunu elədin? Cəmiyyət qəbul elətdirdi. Və imamlar güzəşt eləyirdi, güzəşt eləyirlə gedirdi. Cəmaatı belə öyrəşdirmişdilər və cəmaat gözlədi ki, Hüseyn də geri çəkiləcək. Onların çoxsu Kərbəlaya gələndə fikirləşirdi ki, Hüseynə də iradəmizi qəbul elətdirəcək də İş pis yerə gedib çıxmayacaq. And içərəm ki, onlar düşünmürdülər ki, Hüseyni öldürəcəklər. Onların yaxşılığına dəlalət eləmir, ha. Deyəsən, yaxşı cəmat idi, yox. Onlar rəzil, alçaq cəmat idi. Amma alçaqlıqları nədə idi, deyirdilər, həmşəki kimi iradəmizi məsuma qəbul elətdirəcək, o da çəkiləcək qabağımızdan. Və heç nə olmayacaq, nə şiş yansın, nə kebab, yenə də gelib Hüseyni təslim elə, məzlum eləyəcək, həyatımızı yaşayacaq. Da düşünmürdülər, əllər İmam Hüseynin qanına batacaq. Bu çox mühüm nöqtədir. Sadəcə olaraq gözlənilmədən İmam Hüseyn deyəndə müqavimət göstərdi. Dedi, yox, qəbul eləmirəm. Niyə? Niyə görə? İmam Hüseyn güzəşt elədi, elədi, elədi. Gətirdilər İmam Hüseyni izzətlə zillətin sərhəddinə. Artıq bundan o yana təslim olsaydı cəmatın sözünə, zəlilliyi qəbul etmiş olardı. İmam Hüseyin dedi, heyhat minnə zillə, mən zəlilliyi qəbul etməyəcəm. Bu qırmızı xəttə, sərhədə yaxınlaşdırmışsınız məni. Orada diyandı, burada bunlar çaşdılar. İmamların verdiyi azadlıqdan suistifadə edən cəmat, gəldilər axırda bu azadlıqdan istifadə edib, öldürdülər imamı. Yuallimuhumul kitab vəl hikmə dünən dedim. Peyğəmbər gəlir kitab və hikməti öyrətsin. Təkcə kitabı yox. Hikmət olmasa kitab azdıracaq adamı. Hikmət nədir? Hikmət budur ki, kitabı düz başa düşəsən. Kitabın hökmünü hansını harada icra eləməyə ağılından hesablayıb biləcəksən. Biləsən ki, indi hansı hökmü icra eləməliyəm. Əl-Əl-Əsəlam buyurur ki, Peyğəmbər işarə ilə danışmaq üçün göndərilib. Açıq danışmır Peyğəmbər, işarə edir ki, adamlar arif olsun, dilləri arifə işarə kifayətdir. İstəyir, arif olsun hamı, ona görə işarə ilə danışır, bəhanə axtaranlara da yol qoyur. Açıq şəffaflaşdırsa, düşüncə tətil olur. Qaranlıq məqamları qoyur ki, azmaq istəyənlərə də qapını açsın. Təsirə düşmək istəyən, geçsin başqalarının təsirinə. Demir, amma haqq heç aşkar deyil. Təbii ki, aşkardır. Təhlil edənlər üçün aşkardır, ağıl sahibləri üçün aşkardır, amma təsirə düşənlər, azmaq istəyənlər üçün elə danışır ki, desin ki, mən bundan belə başa düşdüm də məsələn. Amma qiyamətdə qoyacaqlar ki, niyə sən belə başa düşdün?
O prosesi göstərəcəklər ki, bax, sən niyə belə başa düşdün? Çünki içində sənin filan filan xüsusiyyətlər vardı ki, sən düzü səhv başa düşdün. Allah kömək eləsin ki, vəzifələrimizi tanıyaq. Şeytan insanı dindən çıxartmağa müvəffəq olmayanda, bir dəstəni dindən çıxardır, bir dəstəni çıxarda bilməyəndə neynir, necə azdırır. Günaha getmir də bu adam. Neynir şeytan? Şeytanın ən əsas üslubu bundan ibarətdir ki, mühüm yaxşı işlə daha mühüm yaxşı iş arasında qalanda daha mühümü yox, az əhəmiyyətini eləməyə səni yönəldir. Vəssalam. Ağılından seçim eləmək lazımdır. Çünki bəzən iki dənə yaxşı iş var, biri mənim nəfsimə müvafiqdir. Mən ona tərəf gedirəm və axşam da deyirəm ki, bugün savab iş gördüm. Bugün yaxşı bir iş gördüm. Yadda saxlayın, yaxşı iş, cəhənnəmə gedənlərin böyük bir qismi yaxşı işləri ilə cəhənnəmə gedəcəklər. Çünki lazım olan yaxşı işi görmədi, şeytan gəldi, lazım olanı pərdələmək üçün başqa bir işi böyütdü. Necə ki, İmam Hüseyin Kərbəlaya gedirdi, cəmaata şeytan demədi, gəlin gedək içki içməyə, eyş-şirət məclisinə, gəlin həccə, həccə gəlin, həcc. Allah'ın vacib ibadəti, gəlin Kəbəni təvaf eləyin, gəlin Ərəfata, gəlin Minaya, həccə dəvət eləyib Kərbəladan saxladı. Budur problem, məsələ bundadır. Kərbəlanın yanında həccə gətirdi, qoydu. Bir yaxşılığın yanında başqa bir yaxşılığı gətirir. Kərbəla ilə buna, biz bizə bunu öyrədir ki, iki yaxşı işin arasında qalanda hansını seçəsən, hansına qərar verəsən. Azad, müstəqil düşünən adamlar bu dində yol tapa bilir özünə. İmamın işi xüsusilə, Peyğəmbərin işi ilə imamın işinin fərqi var axı. Peyğəmbər daha çox gedir cəmaata tərəf. İmam dayanır cəmaat gəlsin. Peyğəmbər haqqında buyurur ki, tabibun davvarun bi tibbi, səyyar həkimdir Peyğəmbər. Gedir xəstələrə baş çəkir, gedir. Amma Peyğəmbərin vəzifəsi budur. İmam isə oturmalıdır, cəmaat ona tərəf gəlsin. Bizim Peyğəmbərimiz həm Peyğəmbər idi, həm imam. Peyğəmbərlik işi görəndə daha canfəşanlıq edirdi. Növbə imam işi görməyə çatanda Peyğəmbər başqa cür deyir, cəmaat özü qərar versin. Məsələn, dedi, kağız qələm gətirin, biri etiraz elədi, cəmaat da sakit deyəndə dedi, dayı lazım deyil. Ya Rasulallah gətirək, yaz, yox. Bu cəmiyyətin reaksiyası budur. Xanım Fatimə Zəhra ağlayırdı. Bir nəfər gəldi, dedi ki, niyə ağlayırsınız? Dedi ki, Əlinin haqqına görə. Dedi, axı Əli özü getdi oturdu qırağda da, cəmaat burada davaya girəndə bir-birindən, Əli çəkildi bu prosesdən kənarda, oturdu evində. Çıxmadı axı bir tələb eləsin nəyisə, səqifədə filanda. Xanım Zəhra dedi ki, mənim atam Peyğəmbərdən hədis eşitməmişsiniz, məthəlül imam, məthəlül Kəbə. İmam Kəbə kimidir? Cəmaata tərəf getmir, cəmaat ona tərəf gəlir. Əleyhisselam oturdu, ictimai rəyə təsir eləmədi, haqqı aydınlaşdırdı, amma prosesə fəal qoşulmadı. Siyasi oyunlar qursun, Əbu Sufyan gəlib kömək təklif eləyib, onu qəbul eləsin, yox. Haqqını dedi, amma incə, asta, heç bir prosesə qoşulmadı. Nə üçün? Cəmiyyətin azadlığına dəyər verir. Cəmiyyət görüm hələ nə deyir? Axı görüblər də hər şeyi. Nə deyir, fikri nədir? Cəmiyyətin ixtiyarına qoydu deyə. Biz elə bilirik ki, məsələn, bəziləri onlar uduzmurdular. Onlar daha çox dəyər verirdilər. Müstəqil cəmiyyət axtarırdılar. Öbürlər isə gözləmirdilər. Hər cür vasitə ilə təsir eləyirdilər. Hər cür vasitə ilə. Hədisdə var, ağıllı adam yaxşını pisdən ayıran deyil. Ağıllı adam iki pisdən daha yaxşısını tanıyandı. Ağıllı adam iki yaxşıdan daha yaxşısını tanıyandı. Dindarlığın məharəti bunda deyil ki, yaxşı bu, pis bu. Pislərdən çəkin, yaxşı işləri gör. Dindarlığın məharəti iki yaxşı arasında qalanda görəsən nəyi eləməliyəm onu eləyəsən. Ona görə deyir, hər gün özünü hesaba çək, hər axşam. Bilirsiniz niyə? Bax, dinən mən bugün günahlar bir tərəfə, mən filan yaxşı işlər görmüşəm. Niyə? Həmin vaxtda filan yaxşı işi görə bilərdim. Bunu niyə elədim? Görəcəksən yaxşılığın altından bir dənə buynuzlu nəfs çıxdı. Bunun altından nəfs çıxdı. Onu gördün, əlin qaldı boş. Yaxşılıqların görürsən xarabdır. O ki qala pisliklərin.
Yaxşılıqları təhlil elə ki, niyə məhz bu yaxşı işi gördüm? Digərini yox. Nə səbəbdən? Biləsən ki, neyin əməliyəm, bu çətindir. Dinin çətinliyi bundadır. Neyin əməliyəm? Nə iş görməliyəm? Mirza Şirazinin adını eşitmiş. Ayetullah Vəhid Xorasani danışır bunu. Mirza Şirazi haqqında. Mirza Şirazi böyük mərcəyi təqlid olub. Nüfuzlu bir adam olub. Böyük müçtəhid olub. Bir gün deyir, dövlət adamları gəlib yanına. Məmurlar, dövlət adamları ona hörmət qoyardılar. Gəlib yanına oturublar. Bir nəfər kənd qiyafəsində bir ruhani gəlib. Qapıda aşağıda dedi ki, mən Mirza Şirazi ilə görüşmək istəyirəm. Dedilər ki, indi qəbulunda adam var, gözdə, ya məsələn sabah gəl. Dedi, yox, gedin deyin, filan kəs gəlib. Dedilər, axı, dedi, gedin deyin siz. Getdilər, deyir, qulağına dedilər ki, bu bir kəndçi qiyafəsində bir molladır gəlib, deyir, mən filan kəsəm, gəlmişəm, mənə qəbul eləsin. Deyir, bunu eşidən kimi əbasını attı çiyninə, bunlara tez söhbəti bitirdi, dedi başka vaxt görüşürük, bunları yola saldı, düşdü, getdi, qapıdan qarşıladı, qucaqladı, gətirdi, oturdu yuxarı başda. Neçə gün bu qaldı buna qonaq, ona özü qulluq elədi, xidmət elədi. Bunu axırda yola saldı, ayaqqabısını cüddədi, qapıdan yola saldı. Yandakılar soruşacaq, bu kimdir belə? Bunu biz tanımırıq bu ruhanını, bizim buna bu qədər hörmət göstərdin. Deyib, mənim həm bəhsim olub, həm bəhs kimə deyirlər, yəni, məsələn deyib, bir qrupda oxumuşuq da indi belə deyib, bir, həm bəhs bir üzrədə qalmışıq, həm mübahisə olmuşuq da dərsləri bir hazırlayırdıq. Hozədə belə bir sistem var da, həm bəhs olur ki, bir-birinlə dərsi bəhs eləyirlər. Deyir ki, bu cavanlıqda biz bir yerdə oxuyanda bu məndən çox iti düşüncəli idi, çox zirəngi idi. Mən bundan soruşurdum hər şeyi. Bu mənə başa salırdı. Bu qalsaydı, hozada oxusaydı, mənim kimsinin yüzünü vurub keçmişdi. Zamanın ən böyük mərcəyi təqlidi alim olacaqdı bu. Bəs necə oldu bu, nə oldu? Deyir, bu yay vaxtı idi, getdi din təbliğ eləməyə, hansısa bir kəndə, rayona. Getdi orada, qayıtdı, gəldi, təzdən dedi ki, orada vəziyyət pisdir, cəmat azıb yolunu, mən gərək, mən vəzifəm budur ki, gərək gedim orada təbliğlə məşğul olun. Dərsini qoydu, getdi, oranı deyir, tam dəyişdi, tam. Ondan sonra bu deyir ki, razıyam bir ömür mərcəliyimin hamısını verim, onun o kətdə yatdığı bir gecəyə onu verim, onu almaq üçün. Çünki burada müstəqil qərar verdi. Bu tərəfdə məqam, mövqi, alimlik, mərcəiyyət, bu tərəfdə insanların hidayəti. Bu düzgün olanı seçdi, müstəqil adamdır. Nəfsani istəklərinin əsiri deyil ki, şöhrət pərəstliyi təsirindən qərar versin. Bu belə bir insan deyil. Düz qərar verdi bu. Belə bir hadisəsi var Terimmanın. Eşitmisiz, bilmirəm hardan Kufədən gəlir, hardan gəlir. İmam Hüseynə qoşulmağa. İmam Hüseynə qoşulmağa gəlir. Yolda deyir, şeir deyir. Yəni, belə deyir, müasirlə, dillə desək, mərsiyə deyir. İmam Hüseyn üçün. Yanındakılar deyir ki, hələ bir şey olmayıb. Niyə tələssən? Deyir, mən bilirəm. O şəhid olacaq. Ələl-əssalam bizə xəbər verib. Ağlayır gözünün yaşını tökə-tökə. Gəlir İmam Hüseynə qoşulmağa. Salih adamdır. Düz adamdır. Fədakar adamdır, şəhidliyə də hazır adamdır. Peyğəmbər belə adamdır. Ələl-əssalamın da dostlarından olub. Gəlir İmam Hüseynə, qoşulur. Bilmirəm, qalır yanında ya qalmır elə həmin gün. Deyir, mənim yanımda biraz ərzaq var. Ailəm yaxınlıqdadır. Bir dənə bunu aparım, verim, gedim ağadan icazə istəyim. İcazə versə gedim, desə yox, yox. Yox, yox da bir tər göndərərəm. Yox desə yox, hə desə gedim. Gedir İmam Hüseyin Aleyhisselamın yanına, çıxanda görürlər ağlayır bu. Deyirlər, niyə ağlayırsınız? Deyir ki, mən Əhl-i Beyti tanıyıram. Bunlar hər vəziyyətdə belə söz deməzlər. Nə söz dedi? Deyir, mənə dedi, ged, mən çıxanda dedi ki, amma tez gəl. Deyir, qəribliyini ağlayıram Hüseyinin. Bu qürbətə yozur bu sözü, qəribliyə. Bu getdi, ərzaqı verib, qayıtdı, gəlib, çatanda gördü ki, İmam Hüseynin başı nizədə gedir. Bu fürsət əldən çıxdı. İmam Hüseyn istəyir terim mahqalsın, bəli.
Desin ki getmə ya gezişəsən demir. İşarə ilə danışır. Deyir get tez gəl. Bu din belədir. İşarə ilə danışır ki müstəqil qərar versin. İşarədən tutsun qalsın. Demir ki qal. Deyir get tez gəl. Yəni daha iti düşüncən olsaydı, məsələn Həbib olsaydın getməzdin məsələn. Həbibin məzahir olsaydın getməzdin. Bu qədər din şəxsiyyətə önəm verir ki, mən işarə ilə danışım, sən beynini işə sal, tut ki, mən nə demək istəyirəm. Gözləməyin hər şeyi aydınlaşdırıb aşkar eləsinlər. Aşura gecəsidir, İmam Hüseyn Həbib ibn Məzahirə deyir ki, qadınlara denən ki, geçsinlər. Qadınlar burada var, hə? Denən ki, geçsinlər. Bir adam təyin edin, aparsın onları, Bəni Əsəd qəbiləsinə təhvil versin, onlar bizə dost qəbilədirlər, geçsinlər. Həbib dedi ki, oldu. Həbib deyə bilərdi ki, yox ağa, qoy qalsınlar. Ya, Həbib də özü müstəqil adamdır, bilir imam kimdir. Qadınlar özü qərar verəcək. Bu azadlığı hamıya belə verir, ha, hamıya. Qadınlı kişili, hamısı mərifət sahibidir. Həbib ibn Məzahir gəldi xeyməyə, xanımına deyir ki, dedi imam sən deyir ki, gedin. Cavab verdi ki, sən Həbib nə üçün buradasan? Nə üçün? Dedi ki, mən Hüseynə kömək eləməyə. Dedi, bəs mən də buradayım ki, Zeynəbə kömək eləyim. Sən Hüseynə kömək eləməyə qalmışsan, mən də buradayım ki, Zeynəbə kömək eləyim. Necə rəva bilirsən ki, mən çıxım gedim, Zeynəb qalsın, bəs ona yardım eləməyim? Deyirlər bu sözü deyəndə, Bunu dedi, gəldi İmam Hüseynin yanına. İmam Hüseyin dedi, dedin xanımlara mənim sözümü, bəli. Nə dedilər? Deyir, dedi ki, sən Hüseynə kömək eləyirsənsə, mən də Zeynəbə kömək eləyirəm. Yazırlar ki, İmam Hüseyin təbəssüm elədi. Əlini duaya qaldırdı, dedi ki, ilahlara xeyirli mükafat ver. Qəribliyidir İmam Hüseynin, tənhalığıdır. Deyir, gedin, amma ürəyi deyir, kəş qalardılar. Dövrəyə almışdı xanımlar Həzrəti Zeynəbi ki, tanımasınlar. Həzrəti Zeynəb ümumiyyətlə tanınmamışdı ki, üzdən tanıyıb biləsən bu Zeynəbdir. Tanımırdılar. Onlar dövrəyə almışdılar. Deyir, bir dənə İbn Ziyadın sarayına girəndə ayırdılar Zeynəbə, Zeynəbə aparanda qapının ağzında dedilər, qollarına kəndir vurun. Qollarını bağlayın, aparın. Əli qızı Zeynəbi qolu bağlı İbn Ziyadın sarayına daxil elədilər. Həzrəti Zeynəbi tanıyan yox idi. O qadınlar da imkan vermirdi ki, onlardan Həzrəti Zeynəbi ayırsınlar. Həzrəti Zeynəb birinci dəfə bilirsiniz nə vaxt göründü ümumiyyətlə. Həzrəti Zeynəb birinci dəfə onda göründü ki, Əli Əkbər atdan yerə düşdü. Onda Zeynəb xeymədən çıxanda düşmən soruşdu ki, bu qadın kimdir? Dedilər, bu Zeynəbdir. Həzrəti Zeynəb onda gözə dəydi birinci dəfə. Deyirlər, İmam Hüseyn dedi Həzrət Əbəlfəzə ki, aparın Əli Əkbəri xeyməyə. Bir alim dedi ki, məncə ona görə ki, özü də Zeynəbə aparmalıydı. Çünki Zeynəb dayanmışdı başının üstündə. İlk dəfə idi ki, çadırdan çıxıb qətligaha gəlmişdi. İmam Hüseynin canını özü ilə apardı meydana gedəndə, həqiqətən canını özü ilə apardı. Əhl-i Beytdən birinci adam idi döyüşə gedən Həzrət Əli Əkbər. İcazə istəyir İmam Hüseynindən, İmam Hüseyn də deyir, get, dərhal. Xüsusi qurbanıdır İmam Hüseynin bu. İmam Hüseyn diqqət edir ki, bunu yaxşı təqdim eləyim Allaha. Burada da tərəddüd yoxdur, get, dərhal. Əbəlfəz ağaya deyir, əntə sahibu livai, sən mənim bayraqlarımsan, qal. Əbəlfəz ağanın oğlanlarına bir sözünə deyir, deyir ki, get söz, bəs məni tək qoyub gedirsiniz, rozə oxuyur onlar üçün. Necə tək qoyub gedirsiniz? İmam Hüseyn başqa bir məntiqlə danışırsan ki, bəs məni kimə tapşırıb gedirsiniz? Onlar ağladılar, əzadar olub sonra getdilər, şəhadətə çatdılar. Bir dəfə qəribliyini ağladılar. Əli Əkbərə deyir, ged oğlum. Amma bunu mən deyirəm. Yəqin ki, istəyir bağrına bassın axırıncı dəfə oğlunu. Oğlundan ayrılır. Həm istəyir qurbanı
tam elə təqdim eləsin, həm də ürək istirax quzaqlasın onu, bağrına bassın. Hüseyin eşki ilə mübarizə aparır burada. Əliyəkbər meydana yola salanda. Gedir görüşmədən, bağrına basmır onu, həsrətlə dalıca baxır, çünki canı gedir axı. Deyir, gözündən dillə birdən-birə sel kimi göz yaşı axır üzünə, birdən-birə. Ondan sonra deyir, Allahım bu qövmə şahid ol, onlara tərəf elə bir oğul göndərirəm, əşbəhun nas, xəlqən, xulqən və məntiqən bir Rasulullah. Hamıdan çox peyğəmbərə oxşayırdı, belə bir oğul göndərirəm, Əli Əkbəri göndərirəm. Amma deyir, o gedəndə, dedi, oğul get qadınlarla sağollaş, bibin Zeynəblə vidalaş. Onlar görsün səni. Deyir, daxil oldu qadınların çadırına, gözləyir İmam Hüseyn, görür oğlu çıxmır. Nə qədər gözləyir, görür çıxmır. Daxil olur, görür ki, qadınlar hərəsi bir tərəfdən sarılıblar, ətəyindən çəkirlər. İmam Hüseyn girdi içəri, nə qədər eləyir, birinin əlini qopardır, obru yapışır. Çünki Əli Əkbər sevimlisi idi hamının. Deyir, bir-bir əllərini ayırır hamısının. Birdən deyir, ucadan səsi qalxır ki, buraxın onu. İmam Hüseyin birinci dəfə də belə fəryad edir, buraxın onu. Çıxdı əllərindən getdi meydana. Gedir, vuruşur, zərbə dəymir. Başa düşür ki, Hüseynin ürəyi qalıb yanında. Vidalaşmayıb gedib axı. Hələ Hüseynin qəlbi qalıb yanında. Bir bəhanə axtarır, necə qayıdım atamdan qucaqlaşım. Deyir ki, qayıdır, ata susuzluq məni həlak elədi. Deyir, düş atdan yerə. Basır bağrına balasını, basır bağrına, ondan sonra yola salır. Yola salır bir namərd təpənin arxasında dayanıb, deyir ki, atın gözünə qan düşdü, at getdi düşmənə tərəf. O namərd təpənin arxasından dedi, indi ona elə bir zərbə vuracam ki, atasının ürəyinə dağ çəkəcəm, belə dedi namərd. Dağ da çəkdi İmam Hüseyn ürəyinə. Atdan düşdü yerə, dedi, ya əbətə, hazad cəddi Rəsulullah, görür Hüseynin vəziyyəti çətindir, kömək eləyir atasına. Ata, bu babam peyğəmbərdir, gəlib başımın üstündədir. Babam peyğəmbər buradadır, təsəlli olmaq üçün deyir İmam Hüseynə. Qızlar deyir, atamızı heç vaxt bu halda görməmişdi. Hüseyn heç vaxt belə halda deyildi Kərbəlada. Deyir, gördü, dizi büküldü, sürünə-sürünə gəldi oğlunun başının üstündə, sürünə-sürünə. Deyir, 7 dəfə çağırdı Əli, ya vələdi, Əli oğlum mənə cavab ver. Bu məqam idi ki, deyirlər Hüseynin bir anlıq ruhu bədənindən çıxdı, Zeynəb qardaş dedi, Hüseyn ayıldı, özünə gəldi. Birdən gördülər, fəryad ucaldı. Və alə dünya bə'dəkəl əfa, Əli səndən sonra kül olsun dünyanın başına. Baxdı çün Əkbərinin nizədə Leyla üzünə. Gördü zülfi tökülüb çün şəbi yelda üzünə. Gəldi şura dedi, ey şəm işəbistanım oğul. Yetmədin kamı murada, məhitabanım oğul. Həşrədək dildə qalıb, çıxmadı bu canım oğul. Gəlməyiydi anan ey kaş bu dünya üzünə. Qaşların tağı oğul Sure-i Yasin oxuyur. Baxsa hər kim üzünə ayə-i təhsin oxuyur. Əhl-i Qurandı bular, cümləsi tasin oxuyur. Necə çəkdiyilə qılınc məzhəri taha üzünə. Dedilər, kimdir bu övrət bizi nalan eləyən? Yoxsa Leyladır bu məcnun kimi əfqan eləyən? Səni ey tazə cavan qanına qəltan eləyən, necə məhşərdə baxar Həzrəti Zəhra üzünə? Sabira, hər ilə zasaxla Əli Əkbərəsən. Kərbəlada gedib ağla o şəhid davərəsən. Gəl qiyamətdə bu cəmi ilə səfi məhşərəsən. Qalma həsrət iki dünyada bu mövla üzünə. Baxdı üçün Əkbərinin nizədə Leyla üzünə. Gördü zülfi tökülüb üçün şəbi yelda üzünə. Əla lənətullah ələl qovmiz zalimin.